Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə oxşayacaq videolar çəkərək paylaşıram və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli şəxsiyyətlərindən biri, kimya elminin duhası, dahi alim, pedagoji elmlər doktoru, professor Tağı müəllim Tağıyevin Rusiyada, o cümlədən Moskva şəhərinin elmi jurnallarında çıxan əsərlərinin bəziləri ilə tanış etməyə çalışacaq. Belə ki, Gəncə Dövlət Universitetinin kimya-biologiya fakültəsinin kimya kafedrasının müəllimi, pedagoji elmlər doktoru Tağı müəllim Tağıyı uzun illər ərzində yazdığı elmi metodik əsərləri ilə müxtəlif elmi jurnallarda, o cümlədən Rusiyanın Moskva şəhərində də əsərləri ilə, məqalələri ilə çıxış edir və Rusiyanın görkəmli alimləri tərəfindən alimin, Tağı müəllimin əsərləri bəyənilir və yüksək qiymətləndirilərək onların Ximiya Şkole və digər jurnallarında da dərc olunur. Tağı müəllim 30 ilə yaxındır ki, Gəncə Dövlət Universitetində fəaliyyət göstərir və onun 200-dən çox elmi əsəri, 100-dən çox kitabı nəşr olunmuşdur. Dərs vəsaitləri, metodik vəsaitlər, monografiyalar, proqramlar, o cümlədən konferans materialları, konferanslardakı çıxışları, məqalələri və elmi kimyanın tədris metodikasına aid yeganə alimdir ki, Tağı müəllim ölkəmizdə doktorluq dissertasiyası müdafiə etmişdir. Əziz dostlar, Tağı müəllimin əsərləri nəinki indi, hətta Sovetlər dönəmində belə Moskvanın Ximiya Şkole jurnalında dərc olunmağa başlamışdır. Belə ki, jurnalı göstərirəm sizə. Ximiya Şkole jurnalı da 1986-cı ildə dərc olunmuş. 5-ci nömrədə Tağı müəllimin əsərləri dərc olunur. Bundan başqa 2010-cu ildən, 15-ci ildən bu tərəfə hər il mütəmadə olaraq silsilə şəklində Tağı müəllimin elmi əsərləri Moskvada dərc olunur. Gördüyünüz kimi Ximiya Şkole jurnalıdır və 2015-ci ilin jurnalıdır. Bundan başqa növbəti 2016-cı ildə yenə Ximiya Şkole jurnalında Tağı müəllimin əsərləri dərc olunur. Jurnalları sizə yanı şəkildə göstərirəm. Görürsünüz, 2017-ci il yenə Ximiya Şkole jurnalında alimin, görkəmli alim Tağı müəllimin elmi əsərləri dərc olunur. Və yenə Ximiya Şkole jurnalı gördüyünüz kimi 2018-ci il nömrəsində də Tağı müəllimin samballı elmi əsərləri dərc olunur. 2019-cu il Ximiya Şkole jurnalı və 2020-ci il yenə Ximiya Şkole jurnalıdır. Və burada da alimin kimyanın tədris metodikası ilə bağlı, qlobal ekoloji problemlər, onların həlli yolları məzmunu ilə bağlı elmi məqalələri dərc olunur. 2021-ci ilin Ximiya Şkole jurnalı, 2022-ci ilin Ximiya Şkole jurnalı görürsünüz. Bax, bu kimya elminə çox böyük xidmətlər göstərmişdir bizim Tağı müəllim və kimya elminin müxtəlif sahələri, ekoloji kimya, fiziki kimya, bioloji kimya, üzvi kimya, qeyri-üzvi kimya, kolloid kimya və s. müxtəlif kimya elminin müxtəlif sahələrinə aid elmi əsərlər yazmış və həm ölkəmizdə, həm xarici ölkələrdə məqalələr, məruzələr şəklində dərc etdirmişdir. Yenə 2023-cü ilin jurnalıdır və ən nəhayət 2024-cü il yenə Ximiya Şkole jurnalı. Gördüyünüz kimi burada da Tağı müəllimin samballı əsərləri, məqalələri çap olunur və gələcəkdə 2025-ci, 2026-cı və s. illərdə də gələcəkdə də Tağı müəllimin elmi əsərləri Rusiya alimləri tərəfindən bəyənilib dərc edilir. Gələcəkdə də ümid edirik ki, Tağı müəllimin daha gözəl samballı əsərləri dərc olunacaqdır. Onun kitabları, pedagoji universitetin tələbələri, digər universitetlərin, kimya-biologiya fakültəsinin tələbələri tərəfindən dərs vəsaiti, metodik vəsait kimi istifadə olunur. Təkcə tələbələr deyil,
orta məktəblərin kimya müəllimləri, kimya üzrə elmi iş aparanlar, aspirantlar, doktorantlar və s. də Tağ müəllimin əsərlərindən istifadə edib faydalanırlar. Əziz dostlar, 83 yaşlı qocaman Ağsaqqal alim kimya elminin dahi görkəmli nümayəndəsi olan pedagoji elmlər doktoru Tağ müəllim Tağıyevə fəaliyyətində uğurlar arzulayırıq. Tağ müəllimə uzun ömür, can sağlığı və gələcəkdə daha böyük nailiyyətlər arzu edirik. Diqqətinizə görə sağ olun, gözəl günlər, xoş istirahətlər diləyilə, sağ salamat, xoşça qalın və kanalımıza abunə olmağı da unutmayın.